Salam hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Qurtuş 90 MTK yaşayış kompleksində yeni mənzilimiz satışa çıxıb. Yeni mənzillə tanış edəcəm sizi. Mənzil 6 mərtəbə, binanın 2-ci mərtəbəsində yerləşir. Girərkən belə bir geniş dəhliz. Mənzilimiz istif olunan təhsil olmuşdur. Gördüyünüz kimi geniş kafe. Bax, kafelərdə radiatorlar quraşdırılıb. Mənzilimiz 75 kvadrat metrdir. Ağ qapılar. Üç otağa düzəlib. Üç otağa elə düzəldiblər ki, bütün otaqların girişi ayrıdır. Bütün otaqların pəncərəsi var. Eyvan. Gördüyünüz kimi bir mətbəx, iki yataq otağı və zal. Bura mənzilimizin zalıdır. Mənzil kubcalı mənzildir, ipoteka yararlıdır. Uşaq otağı. Və yataq otağı. Çox gözəl zövqə təmir olunub, çox gözəl də break bölgüsü var. Hörmətli kanal izləyicilərimiz, abunə olmağı unutmayın. Sağ olun.